Əlbəttə ki, bir insan olaraq bizim təməl ehtiyaclarımız var. Yemək, içmək, yatmaq, durmaq və ömür bitdi. Lakin belə sadə yaşamaqdan artıq insanlıq uzaqlaşmalıdır. Ona görə ki, həyat artıq özü qloballaşıb. Biz bunu istəsək də, istəməsək də. Dünyada nə baş verirsə 2 dəqiqədən sonra o bizim həyatımıza da təsir eləyir. Məsələn, bu günlərim elektromobillərin niyə bugün, məhz bugün dünyada gündəm olması, necə olur ki, Mercedes, BMW kimi zavodları iflas etdirməsi baş verir. Bu proses niyə baş verir? Türkiyədə tekstil fabriki niyə batır? Bunların hər birinin insanlığa ümumən dəxlisi var. Bir şey eləyə bilsək də, bilməsək də, sadəcə olanları anlamaq belə artıq bir inkişaf səviyyəsidir. Yəni bu mənada elektromobillər haqqında bugün danışmaq istəyirəm. Dünya iqtisadiyyatı, xüsusilə də ağır sənaye sahələri, yəni zəncirvari olan sənayelərdə, avtomobil istehsalı, məsəl üçün zəncirvari sənayedir. Avtomobilin hər bir hissəsi ayrı-ayrı zavodlarda hazırlanır, əksər hissələri. Bunlar üçün onlarla zavod işləyir ki, ortaya bir dənə avtomobil çıxsın. Bu böyük bir sənaye kompleksi deməkdir. Dünyada mövcud olan sənaye kompleksi artıq zaten var idi və böyük sərmayələr tələb eləmirdi oradakı yeniliklər. Buna görə dünya iqtisadiyyatının təkəri dönsün deyə məcbur idi ki, yenilik olsun, sıfırdan hər şey qurula bilsin. Və bu sıfırdan qurulma işini nəyin sayəsində eləmək olar? Texnoloji dəyişik sayəsində. Yəni inkişaf yox, yeni model buraxmaq yox, ümumiyyətlə başqa bir şey istehsal eləməklə. Bu arada da hər zaman cəbdə olan, zapasda olan elektromobil məsələsi gündəm oldu. Əslində elektromobil hər kəsin bildiyi kimi illər əvvəl də dünyada var idi. Yəni istənsəydi o zaman belə işə salınardı. Bugün işə salınmanın səbəbi zamanın indi yetişməsidir. Dünya iqtisadiyyatının çarxının, bu israfçı çarxın dönməsi üçün sıfırdan sənaye lazım idi. Bu sıfırdan sənayeni də qurdular Çində. Çünki dünyanın sərmayədarları getdilər Çində bunu qurmağa. Yəni eynən o Mercedesin sahibləri də bugün elektromobilin sahibi. Ölçü olaraq Çin olsa da, yəni para həmən paradır, pul həmən puldur. O ki qaldı onların batan zavodlarına, oradan zaten 10.000 qatını qazanıblar. Yəni o zavodu batsa da onlara narahatçılıq deyil. Yeri gələndə dövlətdən dəstəklər də alırlar, subsidiyalar da. Zaten mayası çıxmış bir işdir. Yəni yenidən sıfırdan qurulmuş sənaye də bu günlərin surətli elektromobil buraxır. Və hər bir kəsi artıq məcbur edir ki, bu artıq yeni model maşın deyil, tamamilə başqa bir avtomobildir. Yanacaqların qiyməti qalxa-qalxa getdi. Hər kəs artıq xərclərini azaltmağa məcburdur. Ona görə elektromobilə keçməyə məcburdur. İndi artıq köhnə avtomobillərdən ümumiyyətlə insanlar imtina eləyir. Hər kəs məcburən keçir, çünki xərclərini azaltmalıdır, iqtisadi reallıq tələb eləyir və hər kəs də artıq yeni avtomobillər alırlar. Məsələ budur. Dünya iqtisadiyyatı özünü yeniləmək üçün, yenidən çarxını döndürmək üçün bu oyunu qurur. Sıfırdan bu oyun quruldu və elektromobili hər kəs də məcburən keçir. Zaman-zaman bütün hər kəs keçəcək zaten bu elektromobil məsələsinə. Burada da Çin böyük bir qazanc əldə eləyir. O ki qaldı maşının mayasına necə olur ki, bu elektromobillər o birisilər analoqlarından daha ucuz qiymətə başa gəlir. Lap belə baha başa gəlsə də, nəticə itibarilə adamlar özünü tutmuş bu bir bazar payı var. Hansı ki benzinli, dizel avtomobillər 100% bir paya sahibi idi. Bu günlərim elektromobil olaraq Çin bu bazardan pay alır. Milyonlarla dolları öz daxili bazarına cəlb edir. Bu normaldır, Çinin haqqıdır da. Yəni bilirsiniz, iqtisadiyyatda qaydaları avtomatik təyin olunduğunda qaydalar belə deyək. Kimin imkanı olsa eynən Çin kimi davranır. Hansı dövlətin imkanı olsa o işi görməyə eynən o cürdə davranır. Burada ona qəbahət yazmaq da doğru deyil. Sadəcə olan proses budur. Buna qarşı tədbirlər alına bilər. Bu da bizim artıq, məsəl üçün, mən düşünürəm ki, ölkə olaraq bizim kiçik olmağımıza görə eləyə biləcəyimiz ən düzgün iqtisadi, ticari həmlə ağıl yetişdirməkdir. Yəni yeni texnologiyaları ürətə biləcək ağıl. Çünki sənaye üçün yetərli əhalimiz yoxdur. Düzdür, sənaye də qurula bilər. Paralelində digər sahələrin hamısı da inkişaf olunmalıdır. Sadəcə ən əsas insan resursu ki, bunun da pis olmadığını düşünürəm. Artıq hər kəs bir-birinin bəhsinə də olsa övladlarını hazırlıqlara qoyur. Artıq daha çox savadlaşma gedir. Yəni valideynlər artıq o əvvəlki dövrlərdəki kimi uşaqları öz başına buraxmağa çalışmırlar. Əvvəl
Bir ara boşluq dövrü oldu. Məktəbdə istənilən dərs keçilmədi. Uşaqlar da istənilən təhsili almadılar. Amma bu günlərin valideynlər artıq hazırlıqla filanla övladlarını daha savadlı yetişdirirlər. Buradan bizim bir ümid işığımız var. Bugünkü videoda əsas məqsəd niyə elektromobillərə keçdiyim sualının cavabını deməkdir. Bunun cavabı da odur ki, dünya iqtisadiyyatı öz sənayesini yeniləməli idi ki, milyardlarla dolların təzədən döngüsünü təmin eləsin. Bunu təmin eləməyin yolu müəyyən mənada bu iqtisadi, ticari dəyişiklikdir. Kökdən dəyişiklik, yəni yeniləmək yox, sıfırdan dəyişmək. Ona görə sıfırdan dəyişdi, o ki qaldı avtomobillərin belə münasib qiymət olmağı. Bu heç də uzun müddət davam eləməyəcək. Yəni demirəm bu avtomobillər qalxacaq, yox. Texnoloji yeniliklər var, əlavə olunacaq. Zaten bir avtomobilin ömrü 5 ildir. 5 ildən sonraki avtomobil yenə gəlib bugünkü o BMW-nin, Mercedes-in qiymətinə başa gələcək. Düzdür, daha üstün funksiyalarla. Amma yenə bazar, belə deyək də, orta segmenti 50-60 minə alırdıq. İndi ala bilərsən onu 30 minə. Amma 2 gündən sonra yenə onu 60 minə alacaqsan. Çin maşını alacaqsan, amma 60 minə alacaqsan. Bugün Almanı 60 minə almaq istəmirsən. Niyə? Çin həmən funksiyanı 30 minə təklif eləyir. Amma bu 2 günlükdür də. 2 gün sonra Çin həmən funksiyanın biraz da üstünü də olsa, orta segmenti yenə 60 minə satacaq, yuxarı segmenti yenə 100 min, 150 minə satacaq, premiumu 200-300 minə satacaq. Dəyişən bir şey yoxdur. Ona görə bu bazara girmək üçün bu 40 ilin ticari trükudur ki bu. Bazara girmək istəyirsənsə, ucuz qiymətinə sat. Bunu təmin etmək üçün Çin hökuməti də yetəri qədər subsidiya verib avtomobil bazarına. Ki get qardaş bazarda yerini tut. Yəni burada bizim bir uduşumuz yoxdur. Biraz uduşumuz ondadır ki, avtoparkımız yenilənir. Bunu da normal şəkildə icra eləmək üçün utilizasiyaya daha çox pul ayrılmalıdır. Avtoparkımız ümumiyyətlə yenilənməlidir. Bu qədər. Əsas məqsədim bu videoda oydu ki, bəzi insanlar bunun mahiyyətini anlamır ki, niyə elektromobil aktiv oldu, nə baş verdi, ay Çin belə qabağı getdi, ay dünya belə istədi filan. 100 il deyə bu texnologiya var. Bu gün ortaya çıxmağın bir dənə səbəbi var. O da dünya iqtisadiyyat maşınını sıfırdan təzə istiqamətə milyardlarla pulu xərcləyib döndürməsi idi. Məsələ bundan ibarətdir. Vəssalam.